Və Allah Azze və Celle başqa ayədə buyurur ki, وَمَا مُحَمَّدٌ إِلَّا رَسُولٌ قَدْ خَلَتْ مِنْ قَبْلِهِ الرُّسُلُ أَفَإِنْ مَاتَ أَوْ قُتِلَ انْقَلَبْتُمْ عَلَى أَعْقَابِكُمْ. Məhəmməd yalnız bir elçidir. Ondan əvvəl də elçilər var idi. Əgər o ölsə və yaxud öldürülsə, siz dininizdən mi dönəcəksiniz? Necə ki, Səhih Buxaridə gəlib ki, bu ağrıdıcı hekayə barəsində gəlib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdikdə Əbu Bəkir radiyallahu anhu Mədinənin xaricində olur. Və Əbu Bəkir radiyallahu anh gəlir Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına girir. Peyğəmbər sallallahu aleyhi və səlləmin üzündən örtüyü atır və Peyğəmbər sallallahu aleyhi və səlləmi öpür və deyir ki, ey Allahın elçisi, diri vaxtı da, ölü vaxtı da necə gözəl qoxursan. Sonra Əbu Bəkir radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat etdiyi zaman müsəlmanlar biraz qarğaşıya düşdülər və hətta Ömər radiyallahu anh inanmaq istəmir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat edib. Hətta deyir ki, kim desə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat edib, onun boynunu vuracam. Əbu Bəkir radiyallahu anh gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına girir, üzündən örtüyü açır, Peyğəmbər sallallahu aleyhi və səlləmi öpür və deyir ki, sağlığında da və ölü vaxtı da necə gözəl qoxursan. Və Əbu Bəkir radiyallahu anhu çıxır xütbə verir və həmin bu əbədi qalacaq kəlməni deyir bu xütbəsində Əbu Bəkir radiyallahu anhu. Deyir ki, kim Məhəmmədə ibadət edirdisə, bilsin ki, artıq Məhəmməd ölüb. Və kim Allaha ibadət edirsə, bilsin ki, Allah diridir, göydədir və heç vaxt ölmür. Və sonra bu ayəni oxuyur ki, وَمَا مُحَمَّدٌ إِلَّا رَسُولٌ قَدْ خَلَتْ مِنْ قَبْلِهُ الرُّسُلُ أَفَإِنْ مَاتَ أَوْ قُتِلَ انْقَلَبْتُمْ عَلَى أَعْقَابِكُمْ وَمَنْ يَنْقَلِبْ عَلَى عَقِبَيْهِ فَلَا يَضُرُّ اللَّهَ شَيْئًا فَسَيَجْزِي اللَّهُ الشَّاكِرِينَ. Əbu Bəkir radiyallahu anh bu ayəni oxuyur dəlil olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin ölümünə. Deyir ki, Allah Taala Məhəmməd yalnız bir elçidir. Ondan qabaq da elçilər gəlib gedib. Əgər o ölsə və yaxud öldürülsə, dininizdən mi dönəcəksiniz? Kim dinindən dönərsə, Allaha heç bir zərər verməz. Həqiqətən Allah şükr edənləri mükafatlandıracaq. Mədinədə olan hər bir şəxs başladılar bu ayəni təkrarlamağa. Hətta dedilər ki, elə bil ki, Ömər radiyallahu anh buyurur ki, elə bil ki, birinci dəfə idi ki, bu ayəni mən eşidirdim. Və Əbu Bəkir radiyallahu anh ilə Allah Azze və Cəllə bu ümməti sabit saxladı.